Salamu aleikum, hökmdarlar və beylər. Bu gün 9 oktyabr və saat 15:19, 2024-cü ildir. Mən sizinlə bir müzakirə aparmaq istəyirəm. Müzakirə aparmaq məqsədim ondan ibarət ki, iqtisadiyyatda, sociumda belə bir məsələ şöbələr olur ki, eşinmişmişəm. Əşə kim o dünyanı görüb gəlib. <laughs> kim deyə bilər o dünya var ya yoxdur? Ya cəhənnəm və cənnət var ya yoxdur? Mən cəhənnəm cənnət nə işim olmaz ki, o dünyadan məzəkkət məhsiyədim. Ondan sonra başqa mövzularda cəhənnəm, cənnət mövsünü sistemlərlə təhlil etmək istəyirəm. Həm faktiki olaraq məsələ kim o dünyanı görüb gəlib mövsünü müzsunu... <laughs> müzakirə etməliyəm və təbii ki mən doğru düşünürəm və ya yanlış düşünürəm. Sizin ə, geniş elmimizlə mən siz öz geniş elminizlə mənim səhflərimi düzəldə bilərsiniz. Aha. Demə belə. Gəlin ilk növbədə ə, baş düşünək ölüm Bibi, damn, var mı? Bu bir də məsələ var, bəlkə ölüm var mı? Təbii ki, almış bir mənalı. Mən sizə deməyə bilmirəm. Döbük məm aparetləm. Mən belə düşünürəm, aparetləm çoxsu bir mənalı, təbii ki, mənalı. Mənalı təbii ki var. Ağmaq, ağmaq baxışdan görürmüz ki, insan ölüldüyü gedir, köçür gedir, amma bu gələn dəhri düşünəydən sağırdan <laughs> baxmırıq. Gəlin bir az daxildən baxaq. Daxildən baxaq. Mikro dünyadan baxaq. Vah, Bax, bir dünya. Baxın. Başdan bu vücuddur. Vücud o mövcuddan daha dorsu. Məki keşə isə fəsizdən belə üstü. Mən vücuddan mövcud ayırmışam. Mövcud olan hər bir cisim mövcud deyiləm vücud e, görməsən vücuddusa mən onu tərif verə bilməsin çünki vücud başqa bir aləmdir. Ondan sonra sizin müzakirə üçün hələ ki mövcuddan daşıb. Hər bir insan öz mövcudundan, öz cismindən söhbət edəcək. Diqqət eləyirsən şübhən. Mənim e, vücudum beləni pağlaqdı. Qatmalı ola atomlardan atomlara bölünür, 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 bölünür. Quark artıq gezi yuxarı çıxır. Yəni artıq bölünmə sistemi bitir. Bölünmə sistemi bitir. Harda olur axı? Ha? Yaxşı, bitdi. Sonsuzluğa yetişir. Bu sonsuzluq nədir? 1-ci sual. Bu sonsuzluq nədir? 1-ci sual. Bu bütün digərdə hərbi şey atomlardan ibarətdir. Kiçikdə 2-ci Bu vücut ölə belə baxanda aparatların təbiri keçici öləndən sonra torpağa qoşulur. Torpağa qoşulanda artıq buna 5 aqreqat halları tətbiq olunur. Yəni eşitməsizə kim edən mahtarın aqreqatları. Qov su, plazma, bəc maye halı Sənin <coughs> məhdə, bu maddəyə, yəni vücuda aqliqətalı təsir olur. Yəni bu artıq bu vücud tut seçinin dəyişir, başqa vücudlara daxil olur. Hı? Gördük, bunu anladıq. Üçüncüsü, üçüncü. Şey, üçüncü şey. Bu vücud canlıdımı? Bu vücut canlıdımı? Canın necə ola bilər axı? Axı bunu enerji hesabına. Enerji hesabına kinetik şinəsinə sabah yaxşıdır. Övşüt göstədimi? Əsası bunun iclandlıq deyil, əsası enerjisi hissədir. Düzdür? Üzüm <coughs> <Zişsem biraz bazımda>. gəldim, <coughs> qalsın. E, Heç şey qalış, bunu öskürəm yüzüsəm sizdən. Aha. Bu məhdəli ma bitir. Keçir şey, başqa bir məhdə. Bax bizdə əğir var. Bizdə e, düşüncə var bizdə təfəkkürü var bizdə dil var dil akustik halda deyil ha e, indi e, fisioloji halda demirəm maddə danada demirəm mən dili məhsul e, götürmürəm maddə mən dili ideologiyaya götürürəm biz ötürdüyümüz fikirləri bir-birimizdən danışıram bax məzə danışıram məzə fikirlər olsunam mən o barədə deyirəm Bu məhdə deyil, bu məşerrət bir vəhalahdır. Özümüzü həm bilərik, bilərik. Bizə vicdan var, bizi təhsil, biz özümüzü qərəz danışıırıq. Biz özümüzü qərəzdən nəzarət edirik. Biz özümüzü qərəzdən müşahidə edirik. Biz təfəkkür edirik, biz qərəz təhlil edirik. Aha, bunlar hamısı harda baş verir? Hansı məkan da baş verir? Həm bu vücud məkanında baş verir. Maddə baxım bu, bu məkanın başı həm mücərrədanlı baş verir. Mən inkar edə bilərəm. Aparatla aparatı tamam baş verir. İnkar edisəm bunu inkarı tutarlı təhlil gətirin. Tutarlı təhlil gətirin ki, o harda? Üm ümumiyyətlə bir də mənim suala cavab ver. Mücərrətdən maddədə bir ola bilər, bir məkan da yaşaya bilər. Demə buna cavab verin, rəhmət oluş. Aparatdan bir şey mə Mərhəbə dinləyicilər. Sizə deyirəm. Şərhli olan aparatlara müraciət edirəm. Şərhli olan aparatlara müraciət edirəm. Aha. Bu zaman məşal söhbəti. Əzizlərim, əziz izləyicilər, bu zaman məşal, məsələ vaxt mücərrəd deyə məhdəddir. Məhdəddə bir mənim anlaşışımda, mənim anlaşışım məhdəddə nəyi müşahidə etsə, nə eksperiment üçün qullan məhdəddədir. Və mütləq müşahidə etməlisən. Keçmişi müşahidə edə bilərəm? Yoxsa bir gələcəyi müşahidə edə bilərəm? Təbii ki, yox, saxlayıb müşahidə edə bilərəm. İndi isə danışsam, onu saxlayıb müşahidə edə bilərəm? Bu da yox təbi. Məsələn, mən mə bu vaxt hardadayam? Hardadadır bu vaxt? Diqqətə verin. Bu ki, yaxşı. E, bu <laughs> anlayışı göstərirəm. Bax, bu qədər saydım mücərrəd bir balıqları. Bu mücərrəd varlıqlar hansı ki bizlə yatırtdığı gördüyümüz yuxuda gördüyümüz ən ibtidai bir şey gördüyümüz yuxu. Və bunlar hansı məkandadır? Danışaq məndə kim o dünyanı görür? Fəxri mənim o dünyada yaşayana baxır əzizə. Fəxri mənim əsasım o dünyadadır. Fəxri mənim əsasım o dünyadadır. Çünki mən Burda vücuddan elə belə bir e, alət kimi bir inşa etdim, təhsis etdim, binanı aləti kimi istifadə etməliyəm, amma mənasəf humanizm nəzəriyyəsi mənə o qədər gəlib ki, mən bu vücudu ta ki özüm, bütün varlığım, bütün tamamilə bütün vücudum hesab edirəm. Halbuki bu mənim alətdən, məhdaddan başqa bir şey deyil. Yəni nəticə göstədim mücərrəd varlıqlar mənimlə bir fəaliyyət göstərir eyni zamanda eyni anda. İndi səhmət olmasa buna inkar etməyə bilirsiniz ki, bisi mənə inkar edə bilərsiniz, inkar edin. Yəni mən hər eyni zamanda o dünyada yaşayıram. Möhtərləmlər, Allah sizə bərəkət versin. Assalamu alaykum və rahmatullah və bərəkətu.